Verilişin baş sponsoru Hüquq Müdafiə Bürosu. Hüquqları pozulan, hüquqlarını bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə, qanun çərçivəsində, hüquq müdafiə bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Əziz tamaşaçılarımız, xoş gördük sizi bu isti yay günlərində çıxış yolu komandası Bakıdan üz tutdu Şirvan torpağına. Sərinləmək üçün gəlmişik Şirvana, inandırım sizi çatar çatmaz, bax bu gözəl havanı hiss etdik, bu küləyi hiss etdik. Bir sözlə istirahət etmək istəyirsinizsə, Şirvana gəlin, heç uzağa getməyə ehtiyac yoxdur. Özü də Şirvanda ən gözəl istirahət mərkəzlərindən biri, məsələ buradır, buranın ismi də Sərvətdir. Sərvətə gəlin, yaxşı istirahət edin, necə ki çıxış yolu ailəsi. Bu canlı efirləri bitirdikdən sonra nəhayət ki bir istirahət etmək qərarına gəlib, dizdirmək üçün mənim. Amma biz qərarı aldıq ki, bu istirahət mövsümündə rayonlarımızı gəzək, bölgələrimizi gəzək, Azərbaycanımızı qarış-qarış gəzək və bu gözəl diyarlarımızda axsaqqallarımızla, ziyalılarımızla məhz sizləri görüşdürək. Bilirsiniz ki, Azərbaycanımızın bütün dilbər güşələrində sözü keçən insanlar var, ziyalılarımız var ki, onların sözü hər zaman bizə örnəkdir. Və o ziyalılarla bərabər bizim çox istedadlı gənclərimiz var. Ona görə ekrana yaxın əyləşin. Bugün sizinlə Şirvan torpağının həm axsaqqallarını görüşdürəcəyik, həm də istedadlı gənclərdir. Mən ilk olaraq Tahir müəllimi salamlamaq istəyirəm. Şirvana gələr gəlməz, bax bu ziyalı axsaqqalla tanış olduq əziz tamaşaçılarımız. Xoş gəlmişsiniz, mən bütün Şirvanlar adından. Sizə xoş gəldin deyirəm. Həmişə bizim əziz qonağımızsınız, həmişə bizə gələ bilərsiniz. Və gördüyünüz bu, bax, Şirvan şəhərində yerləşən Sərvət Şadlı Sarayı həmişə sizin üzünüzə açıqdır. Sizin digər kollektiv üzvlərini burdan salamlayıram. Həmişə belə gözəl məclislərimizdə olasınız, həmişə belə gözəl görüşlərimizdə olasınız. Alqışlayırıq sizləri və mən istəyirəm ki, bir sizin şərəfinizə alqışlar gəlsin. Görməmişdim ki, hansısa bir Azərbaycanımızın belə deyim, rayonuna, şəhərinə gedəsən və səni alqışlarla qarşılayalar. Əfqan müəllim, yəqin bu sizin bu istirahət mərkəzinin bir adətidir. Əfqan müəllim bu Sərvət Ailəvi İstirahət Mərkəzinin icraçı direktorudur. Demək ki, sizin qonağınızı, xoş gördük sizi də. Kanalına təşəkkür edirəm. Bizim gözəl məkana gəldik, çox sağ olun. 2008-ci ildə fəaliyyət göstərir. Xalqımıza həmişə qulluq edəm ki, şəhərimizə hansı bir tədbirlərdə həmişə istəyirmişik yaxından iştirak edir, həmişə Qurban bayramda, Noruz bayramda, sağ olsun bizim başçımıza, həmişə bizə imkan verir, şəraiti yaradır işləməyə, insanları işlə təmin eləməyə kömək edir bizə həm də. Şükür Allah, narazımız yox deyir. Bizə deyirlər, vergimizi bilirik və dövlət bizi çox sevir. Ən əsası odur. Əziz tamaşaçılarımız, biz bugün bura gələndə bir insan da bizimlə bərabərdir. O insanı siz dəfələrlə çıxış yolu ekranından, efirindən görmüşsünüz və o insanın işlədiyi kollektiv məhz sizə Azərbaycanın müstəqilliyi uğrunda canından, qanından keçmiş oğullarımızı təbliğ edib. Söhbət kimdən gedir ki, müəllim? Təbii ki, Səyyət müəllimdən.
Hoş geldik. Hamınızı salamlayıram. İlk öncə mən Lider TV kanalının rəhbərliyini və eyni zamanda da Çıxış Yolu kollektivini salamlayıram. Təşəkkür edirəm ki, yəni bu kimi tədbirləri davam etdirirsiniz. Biz də öz növbəmizdə yəqin ki, efirlərdən də məlumdur ki, öz adımıza uyğun olaraq vətənpərvərlik mövzusunda olan bütün tədbirlərin iştirakçısı, təşkilatçılığı sizin rəhbərliyinizlə, sizin köməkliyi sayəsində keçiririk. Şirvandan da bizim dəfələrlə çəkilişimiz olub. Hətta ən gözəl bəyənilən bir veriliş burada o məhsulun abadlaşdırmasının bəli. Milli qəhrəman adına olan məktəblə bağlı çəkilişlərimiz olub. Dövlət tədbiri keçirilib burada, tədbirdə də çəkilişlərimiz olub. Bir daha mən yəni bu tədbirlərimizin, bu kimi tədbirlərin keçirilməsinə bizə köməkliyi olan, bizə xüsusi qayğı ilə yanaşan rayon rəhbərliyinə, icra başçısına öz minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm ki, bu kimi tədbirlərin, rayonda yəni ki, bu kimi tədbirlərin keçirilməsinə birbaşa köməkliyinə görə, xeyirxah əməllərinə görə təşəkkürümü bildirirəm. Sözsüz ki, bunların da ictimaiyyətə çatdırılmasında da sizin də böyük rolunuz var. Bir daha sizə sonda təşəkkür edirəm, minnətdaram. Sağ olun ki, bizi də dəvət elədiniz. Bizim də borcumuzdur ki, bütün sizin tədbirlərinizdə canımızla, başımızla iştirak edək. Sağ olun. Və əziz tamaşaçılarım, bir istirahət mərkəzinə gələsəm, orada musiqi olmuyor, orada istirahət etmək olar, qətiyyən olmaz, çünki musiqi ruhun qidasıdır. Ruhumuzu oxşayan, əhval ruhiyamızı tamamilə dəyişən yalnız və yalnız musiqidir. Və Şirvanın çox gənc və istedadlı musiqiçiləri var. Dəfələrlə Lider Televiziyasının efirində ekranında sizlərin görüşünə gəliblər. Mən onları burada tək-tək salamlamaq istəyirəm. Həsən Şirvanlı. Bir şey də qeyd edim ki, əziz tamaşaçılarımız, Şirvandan olan əksəriyyət musiqiçilər özünə soyad olaraq Şirvanı götürürlər. Bu çox yaxşıdır. Bu elinə, obasına bağlılıq deməkdir. Həsən Şirvanlı dəfələrlə bizim liderin qonağı olub. Xoş gördük sizi. Xoş gördük sizləri. Xoş gəlmisiniz deyirik. Mən də öz növbəmdə sizləri salamlayıram. Sizin kollektivə minnətdarlığımı bildirirəm ki, bizlər gəlib çəkirsiniz, ifrə verirsiniz. Yəni, xoş gəlmişsiniz. Təşəkkürümü bildirirəm. Sizdən gözəl bir mahnı payı alacaq tamaşaçılarımız üçün. Teymur Dadaşovu salamlayaq. Xoş gördük sizi. Sizin də yəqin ki, səsinizi eşidəcəyik. Xoş gördük. Xoş gəlmişsiniz də. Mən öz növbəmdə sizin kollektivi salamlayıram. Xoş gəlmişsiniz. Təşəkkürümü bildirirəm. Bizim kimi belə gəncləri, istedadlı gəncləri işıqlandırırsınız, şərait yaradırsınız. Çox sağ olun, təşəkkür edirəm mən. Mən sizə minnətdaram və Şirvana gələsən, saz səsi eşitməyəsən, Şirvan Aşıq Məktəbindən danışmayasan günah olar. Bax, bu cavab oğlan da Şirvanlı saz ifaçısıdır. Nihar, ya gərək o sazda bugün gözəl ifa edəsən, Şirvanın adına layiq. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Mən də salamlarım sizə. Təşəkkürümü bildirirəm.
el ağsaqqalları, belə deyim də, Azərbaycanın bütün bölgələrində sayılıb seçilən insanlar olurlar. Və onlar Azərbaycanımızda, deyək ki, bir davanı yatızdıran, bir qanı yatızdıran, bir elçiliyə gedən, bir ailəni barışdıran, bax, bu missiyada olublar. Siz Şirvanda bu missiyaları yerinə yetirə bilirsinizmi? Bu, dediyiniz kimi, barışıq missiyasıdır. Bəli. Təbii ki, bizim kimi insanlarsın, elə mən bir toyda, bir aparıcı kimi, bəylə gəlinə xeyir dua verirəmsə Allahın adı ilə, Peyğəmbərin adı ilə, bir seyir Peyğəmbər evladı kimi. Bu, məsələn, ən böyük missiyadır. Yəni, hesab edirəm ki, onlara mən Allahın adı ilə, Peyğəmbərin adı ilə bütün xeyir dua verirəm. Allahın hökmü ilə qədər açılan gülü min rüzgar etsə də soldura bilməz. Ay dostlar, bir evi haqq özü dikirsə əgər, bir bəndə daşını saldıra bilməz. Bəli, o ailələrin ki, ilk təməli Allahın adı ilə başlayır, Peyğəmbərin adı ilə başlayır. Təbii ki, inşallah orada xeyir dua yerinə düşər. Peyğəmbər xatirinə Allahımız onları xoşbəxt edir. Mən bu misli ilə, bax, bu 50 il ərzində burada müəllim gəldiyim il ərzindən bugünə qədər bu xeyirxahlıqla məşğul. İndi insanlar bilirlər, mən, bu yoldaşlar da bilirlər, mənə bir çoxları burada ata deyirlər. Aha, hər adama deyilməz olsunuz. Şagirdlərim də məktəbdə mənə ata deyirlər. Bu yolda mən hesab edirəm ki, Allahın köməkliyi ilə mən bir adca da olsa bir iş görmüşəm. İndiyə yəni, qədər razıyam. Neçə ailəyə xeyir dua vermişsiniz, sayma mısınız? Valla, sayısız, onu deyə bilmərəm. Tahir müəllim, bax, bugün gənclərin arasındasınız, düzdür. Elə gənclərin arasındasınız ki, o gənclər də belə deyim, show biznesi əhlidirlər. Onlar biraz belə nazlı olurlar, biraz belə söz götürməyən olurlar, biraz ulduz xəstəliyinə tutulurlar, düzdür, gülürsünüz, ha, elədir deyəsən. Bu gənclərlə işləmək necə? Yəni, sözünüzü deyəndə sözünüzü bir deyirsiniz ki, mənə ata deyirlər. Sözünüzü onlara yerinə bilirsinizmi? Sözünüzü qəbul etdirə bilirsinizmi? Bu Şirvanın gəncləri necədir? Mən hesab edirəm ki, bizim Şirvanın gəncləri bu sahədə çox qabaqcıldır, öncündürlər. Özləri buradadırlar. Deyirəm, Allaha şükür, bunlara mən barmağımı harap tutsam ki, gedin o işi yerinə yetirin, gəlin. Onlar sözsüz gedib onu yerinə yetirib gəlirlər. Mən bu sahədə gənclərimizdən çox razıyam ki, təkcə musiqi əhlindən yox. Bütün şəhərimizdə olan gənclərimizdən çox razıyam, çox. Amma şəhəriniz o qədər abadlı, o qədər təmizdir. Bir şey qeyd edin. Çox təmizdir. Şirvan şəhərinə görən kimi hər şey açıqdır. Hər şey açıqdır. Girişdə o küknar, bəli, girişdə görürük ki, bəli. Girişdə görürük ki, hər şey göz qabağındadır. Hər şey insanın könlün oxşayan qədər gözəldir. Allaha şükür, daha elə bir o köhnə 60-cı, 50-ci, 50-ci illərdə tikilən binalardan əsər alamət qalmayır. Ya sökülüb təzədən tikilib, yaxud da ki, yenilənib. Bu bizim təbii ki, icra başçımızın səyi nəticəsindədir. Bundan da daha da yaxşı olsun. Müəllimdən danışdı Tahir müəllim. Sözsüz ki, bütün musiqiçilərin bir müəllimi olur. Söhbət ondan getmir ki, bu musiqiçilər mütləq şəkildə hansısa bir konservatoriyanın universiteti bitirməlidir. Yəni, bitirsə daha yaxşı, amma o fitri istedadı olana bir müəllimin yolu ilə getmək də kifayət edir. Kimin yolu ilə getmişsiniz? Kimindir sizin müəlliminiz? Kimin yolunu davam etdirib, onun kimi səhniyə gəlib, onun kimi oxumuşsunuz? Əslində, mən 10 yaşımdan demək olar oxuyuram. Tahir müəllimin bir şahiddir. Birinci ilk müəllimim İrşad müəllim olub, Şirvanımızda çox sayılıb seçilən bir ifaçıdır, nizam ifaçısıdır, Alim Qasımovun şagirdidir filan. Ondan sonra mən buranı bitirdikdən sonra mədəni marifdə təhsil almışam bizim xalq artistimiz Mənsum İbrahimovdan, Təyyar Bayramovdan. Mən buradan salamlayıram onları. Sonra Rusiyada işte Pervod almışam Asif Zeynallıya. 3 il bizim canlı qarifeyimiz Natavan Şeyxovdan vakal dərsi almışam. Yəni əslində mən deyərdim
bu yol kiminsə yolunu tutmaq, insan gərək özü ola da, yəni özü özünü tapa. İnsan musiqiçi ümumiyyətlə. Musiqiçi gərək öz yolu ola, öz dəstxətli ola. Yəni, mən fikirləşmirəm ki, kiminsə yolunu oxuyuram. Öz yolunuzda. Bəli. Yəni, yeni bir belə deyək də, yol, yer qalırsınız. Bəli. Əslində belə də olmalıdır. Hüquqları pozulan, hüquqlarını bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Şirvanın ən populyar, ən məşhur ifaçısı kimdir? Bugün Azərbaycanda ən populyar ifaçı Şirvanda. Yəni, biri Həsən, biri Teymur. Sonra? Sonra kim var? Ən düzün əftan mələm deyəcək, hə? Hamısı gözəl. Yəni, cavab, kapitanı dəymək istəyirəm. Şükür Allah, hamısı yaxşıdır. Həqiqət, zəhbəkeşdirlər, üstlərini çox işləyirlər. Əsasən, bizə tanımış Zahid müəllim var, sizin zəhbəkeşdir. O, bir də bütün Azərbaycan tanıyır o. Hamısı onunla gelib oxuyanda hamısı ləzzət alır. Çünki həqiqət sənədçilərdə, onları çox yaxşıca dəst keçir. Tarih mənim təsdiq edər, yəni necə insan zarədər, çox gözəl. İndi təzə bir, təzə nur yetişdirir, düz gələ bilmədi indi. Toyda oldu, çox istəyir, çox deyəndi, demək ki, təzə Azərbaycan nurusu yetişir. Eşad Qarabağlı gedir, çox gözəl, onlar bir yer dostlar, yoldaşlar. O da təzə yaxşı oxuyandı, yetişir. Necə Həsən müəllim kimi, Teymur qardaşım kimi yetişir. O da gələcəyi demişəm, yaxşı tanıyacaq. Ərqan mənim, dəstək olursunuz bu yeni sənətə? Özləri bilirlər, mən nə deyilmişsə. Onlar bilir ki, ən Şirvanda bilə şey çıxmasa, üzü yola bular çıxmək. Biz də görsün, məşq eləmək istəyirlər, yerləri olmalıdır. Həmşə vermişəm, şalığı da vermişəm, gəl, məşq eləmək üçün bizim adımızda. Çünki yetişdirmək, savadlı qadr yetişdirmək lazımdır. İnsanlar belə ki, muç və mahnılar bulaq asla gəlbirlər, əsərləşər. Rejimdə uşağın özü qulaq səsi var. Xan mahnı, gözəl xalq mahnı, klasiklər var. Onunla ləzzət almalıdır. Şuralar, bu Həsən müəllim, Teymur qardaşım, çox gözəldir, yetişirlər, əla ifa edirlər. Bu özü dəstəkdir, belə. Şuralar şərait yaradır, gözəl restoran, Şirvan şəhərində, bəli. Şuralıq da imkan verirəm, gəlin, məşgülüm, yetişirlər. Həmşə bu, yeni də bu lazım. Tarih məllim, tarih həmşə məllim, demişə tarih məllim. Aparatoru lazım, kömək elə, konsert var, nəsə var, kömək deyir, baş üstə. Allah, saqqal kömək elə, həmşə deyir. Saat 5-də doldu, deyir, baş üstə, təki cavanlara dəstək olur. Dəstək olmasaz mümkün deyil, gənclərə mütləq şəkildə kimsə bir dəstəyini göstərməlidir, düzdürmü? Mədənlər şöbəsi də var, şükür Allah'a, ona dəstək olun. Biz indi özümüzdən deyirik, biz şəxsi özümüzə görə, ancaq dövlət tərəfindən əlbəttə dəstək olun. Mən qeyd edeyim ki, burada çox gözəl mədənlər şöbəsi müdürü var, Əzli Mədənlərini çox hörmət etdiyimiz insandır. Həmişə də bu kimi tədbirlərdə, bu kimi, belə deyək də, təşkilatları çox güclüdür. Yəni, efirlərdən də bəllidir ki, Şirvan şəhərində bütün dövlət tədbirləri çox yüksək səviyyədə keçirilir. Əz müəllim kimi, yəni kadrların sayəsində. Mən bir məsələyə diqqət çəkmək istəyirəm. Siz bayaq dediniz Şirvana girəndə. Şirvana bir neçə il bundan öncə girəndə, yəni Mərdan Camalovun işləmədiyi dövrlərdən, əvvəlki dövrlərə deyək, bura Şirvanda bir ağacı böyütmək, bir uşağı böyütməkdən də çətindir. Yəni burada mühitə görə çox isti bir mühit olur. Burada bir uşağı böyütmək o qədər asandır, çəmi bir ağacı böyütmək.
Şirvana girəndə yəqin ki gördünüz yol boyu yaşıllıq, sonra ağaclıq. O bir neçə il bundan əvvəl yox idi. Yəni Mərdan Zamanov bu şəhərə icra başçısı təyin olunan bir gündən birinci əsas, yəni burada yəqin ki mənim sözümü də təsdiqləyərlər yoldaşlar. Birinci şəhərin abadlaşdırılması başladı yaşıllıq zolaqlarının əkilməsindən. Şəhərin içində də bəzi yerlərdə var ki, ağaclıqlar bərpa olundu, yenidən ağaclar əkildi və bu gün şükürlər olsun ki, aradan bir neçə müddət keçib bu günlərə hərəsi çox gözəl bir belə deyək, mühit yaradır, sərinlik yaradır. Düzün əziz bura girəndə fikirləşmirsən ki, bu Aran zonasına girirsən, Şirvan zonasına girirsən, elə bilirsən ki, hansısa subtropik bir zonaya girirsən.
Yəni şəcərədə bu olanda ona həvəs göstərir. Çox nadir hallarda olur Azərbaycan ailələrində. Yəni ata-baba aşıq deyil, amma uşaqda bir həvəs var. Sizdə var mı? Bizdə heç kim, nəsildə yoxdur musiqi. Hə, gördüm, mən deyən nadir gənclərdəndir. Mənim özümün həvəsim olub, xeyr, heç kim. Hardan yaranıb həvəs? Uşaqlığımdan. Əsliniz buralıdır? Bəli. Şirvanlı? Bəli. Hə, yox, Şirvan torpağının suyunu içmişsinizsə və salam. Kimdən öyrənmisiniz? Mən tarı bitirmişəm musiqi məktəbində. Anar müəllim, mənim müəllimim olub. Sonra sazı özüm öyrənmişəm. Bəs kimlərə baxaraq? Həsən ağa müəlliməm. Çox qulağı sıram ifasına. Daha çox hansı havalar üstünlük verirsiniz? Baxır, oynan musiqilərə. Elbəqarda olan ən yaxşısı. Deyək, bax, bu Sərvət Ailəvi İstirahət Mərkəzində Şirvan cəmaatının səndən daha çox istədiyi, daha çox sifariş verdiyi hansı? Oynar musiqilər. Oynar musiqilər. Şirvan aşıqları adətən ifa edən mütləq rəqs də var orada. Düzdürmü? Hə? Bəli. Digər aşıqlardan fərqlənirlər, onlar rəqs edirlər. Mən əslən Zəngilanlıyam. 1990-cı ildən Şirvan şəhərinə gəlmişim, məcburi köçkün kimi. Burada yaşamışam, burada orta məktəb oxumuşam. Bilməyənlər bilsin. Yəni uzun illər burada yaşamışam mən. Qrest qəsəbəsində. İkinci doğma yurdunuzdur. Bura mənə bir, belə deyək də, ikinci bir doğma vətən kimi. Burada mənim sinif yoldaşlarım, təbii ki, burada buranın məmurları da həmçinin, yəni hamısına, bütün Azərbaycanda təbii ki, mən günkü gündə insan haqlarından danışıram. Yəqin bildiyiniz kimi, yəni hüquq müdafiəçisi kimi, hüquq müdafiə bürosunun direktoru, beynəlxalq insan haqları bürosunun Azərbaycan nümayəndələrinin ekspertiyəm. Eyni zamanda da ikinci vətənimdəyəm. Min hava çalınır könül harında. Dünyanın nə azı nə çoxuyam mən. Fəsillər ötür duyğularımda, ilin həm yazıyam, həm dışıyam. Anam, Qarabağım, milim muğanım. Siz də mənim kimi eşq iləyənin başına döndüyüm Azərbaycanın. Dəli kürüyəm mən,
razıyam. Dinlə çahargahı eşit qatarı. Könül dünyamızın dövləti varı, Ələsgərin sazı, qurbanın tarı, Səyidin cəbbarın avazıyam. Qədim tarixi var dağda qarında. Ürəkdə arzunun ehtibarında, qədim qobustanın qayalarında. Silinməz, pozulmaz bir yazıyam. Familəm. Familəm həmişə yanmazdır peşəm. Can deyən gözələ canan demişəm. Vallah bu yolda sevinc də qəm də yemişəm. Demərəm heç zaman tamarcıyam. Allah Tala sizləri heç bir həyat nemətinə tamarcı qoymasın. Allah Tala sizləri bax bir həmişə belə gözəl məclislərimizdə, belə gözəl şənliklərimizdə görüşdürsün. Bir daha sizin kollektivə, Lider TV kollektivinə uğurlar arz edirəm. Eşq olsun sizlərə. Bir daha sizlərə xoş gəlmisiniz. Ağır müəllim zuşə gətirdi hamını. Hər bağın, hər bağçanın bir bülbül şeydası var. Hər duyan qəlbin əzizin gizli bir dünyası var. Ölürəm ay bağlam ey. Ruhu oxşar, qəlbi oxşar, incə bir canan səsiyə. Gah gülən, gah ağlayan, hər dərdə bir mənası var. Aman ey. Məftunu olmayıb köylü meskəsin. Məftunu olmayıb köylü meskəsin. Ay, xumar baxışlım, səndən salam. Sığındım eşkinə bir pay görmədim. Sığındım eşkinə bir pay görmədim. Dumandan savay, içəndən savay. Dumandan savay, içəndən savay. Təşəkkür. Şirvan cəmaatı toyu necə eləyir? Rəqqam mənim, bunu daha çox siz bilərsiniz. Şirvan cəmaatı gözəl nimətini verir. Süfrə. Bəli, gözəl. Belə deyək də, yiyib içməyib. Əladır. Özəl ki, hamısı da ağzını tanındır. Məsələn, balığı yer, tebid nərə deyib, ya da sülübə deyib, ya da bülübə deyib. Onlar hamısı aydınlaşdırırlar. Hamısı bir çox gözəl cəmatımız var. Dünya görmüşlər hamısı. Və deyil, Şirvan cəmatı qədim xalqdır, deyil, böyük bir damlar da olmaz. Məsələn, mən özüm ələflərin tarifəsində gedirəm. Ulu babamız, o tarifəsində sarıb. Bu cəmaat çox gözəl cəmaatdır, Şirvan cəmaatdır. Burada böyümüşəm, burada burada satmışam. Burada hamısını tanıyır, hamı məni tanıyır. Bir günə mehribançılıq burada gözəldir. Səmimiyyət yaxşıdır, dostluq yaxşıdır, hər şey yaxşıdır. Çünki biz bu millətik, gözəl millətik. Valla gözəl millətik. Özü özümüzü qədrini bilməz, ancaq hər kimi gözəldir. Çox qonaqları var. Ürəyiniz o da yumuşam, o da incədir. Sənətkarımız düz, gözəldir, tez incədir. Çünki ola qulamdır. Çünki sənətkarlar o qədər incədir. Var, hər şeyin həssasdır. Gözəliyi qoşlayamdır. Neyse, biraz bir şey görək, küsürlər. Ama tez də barışır bana. Kin yox. Kin yox. Ben bir dəqiqə acı derim de, var. Çünki kinli yox bizim zamanında. Bak, gözəldir. Torularımız gözəldir. Summer night, such a perfect day. We were so laid back, just watching the waves. It was our time, there was no rain. We were just love, then do it all again. The sun set for the last time. Oh, I hate to say goodbye, 'cause we had such a good time. Here's a toast to the good life. I can't about the sand in my feet. I got a heartache 'cause cold ain't for me. I wish my worries would wash into the sea, 'cause it's far too cold, darling. Bu şərait bizə adamın böyük qardaşımız əlini yoxdur, burada əlini yoxdur, masibət olsun. O şərait yardımcısı da gözəl məkanı yaradır. Onun adına, onun doğru adına, sərin bir uşaqlı sərin, sərin. Allah ona cansın desin ki, belə bir məkan təmənasız tikib bu millət, heç bir şey bulmadan tikib yaradır və deyir, işləyir də cəmatı görə. Allah onu ömür edəsin. Çünki belə oğlanlar çox sevir.
qədirlərini bilmək lazımdır. Bəli, bilmək lazımdır. Biz onların qədirini bilmək üçün. İstədiklərini demək lazımdır. Bəli, qoy bilsinlər ki, bu həmişə bizim qərimizdə. Bu cəmatın olan duaları qəssin. Bu millət şöhrət qazanır. Bizim üçün də çox xoş oldu. Bu günləri biz dostlar qazandıq sizin kimi. Lider TV kimi, baxımlı bir kanalın əməkdaşları ilə birlikdə olduq. Mən buna çox bundan xoşhal oldum. Və gözəl şairimiz yazır. Yazın ocağında oddan olovdan,
bir dost manqalının külü yaxşıdır. Vallah lənətlə qarğışla ömür sürməkdən, rəhmətlə uyuyan ölü yaxşıdır. Lalə çox gözəldir güllər içində. Gənclik sevdalıdır illər içində, yüz dil öyrənsən də dillər içində. Mənə Füzulinin dili yaxşıdır. Rastın zəngüləsi, seygahın təsi, sazın ehtizasla bəmə yenməsi, aşığın təcnisi gözəlləməsi, tarın kamançanın zili yaxşıdır. Dünyanın imkanım ola gəzməyə, qartal tək havada ömür sürməyə, vallah sizin kimi dostlarla birlikdə, belə gözəl məclislərdə olmağa, bax, həmişə belə gözəllik, həmişə belə sizinlə birlikdə olmağa biz arzu edirik. Sizləri salamlayırıq. Bir daha sizlərə xoş gəlmisiniz deyirik bu gözəl verilişə görə. Sizlərə Lider TV kanalına təşəkkür edirik. Minnətdar, təşəkkür edirik. Böyüklükdən əskik olmayasınız. Heç zaman süfrələrimiz böyükdən əskik olmasın. Bütün ailələrimizdə yalnız və yalnız axsaqqal sözü ağbirçək nəsiyyəti eşidilsin. Buyurun. Biz də minnətdarıq sonunda sizlərə, bizə doğma olan Lider TV-yə təşəkkürümüzü bildiririk. Sizin verilişə minnətdarıq. Uğurlu olsun, işimiz həmişə avanda olsun. Həmişə siz gələsiz deyirik bizim Şirvan torpağına. Yəni, müəllim bayaq gözəl qeyd elədi. Doğrudan da qonaqpərvər milləti, qonaqpərvər xalqı. Həmişə gözümüz üstündə yeriniz var. Xoş gəlmişsiniz bir daha. Təşəkkür, buyurun. Mən də öz adımdan təşəkkürümü bildirirəm Lider televiziyasına. Siz xoş gəlmişsiniz bir daha deyirəm. Həmişə siz gələsiniz, bax, belə gözəl Sərvət Aləvi İstirahat Mərkəzinə. Bir daha deyirəm, xoş gəlmişsiniz. Çox sağ olun ki, bizlərə belə şərait yaradırsınız, bizləri işıqlandırırsınız. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Səsiniz var olsun. Çox sağ olun. Səyyad müəllim. Biz nə deyə bilərik? Biz bir komandayıq, artıq efirdən də məlumdur. Biz yenə də vətənpərvərlər.az xəbər portalı olaraq biz ancaq Lider kanalına bu kimi işlərdə uğurlu addımlar diləyirik. Bu kimi belə gözəl təşəbbüskarlıqlarda, belə gözəl tədbirlərdə, belə gözəl yerincaqlarda, yəni belə cavan müğənnilərimizi, sənətkarlarımızı istimaiyyətə tanıtdırmaqda sizə şəxsən öz təşəkkürümüzü bildirir ki, belə gözəl sənətkarlarımızı istimaiyyətə çatdırırsınız. Həmçinin mən də burada yanı Şirvanda yaşayan Belçimdən də bir yanı bilənlər bilir. Nə zaman gəlsəniz, qapımız sizin üzrə açıqdır, fərqi yoxdur, sərvətdəmi? Yəni burada sərvət kimi bir neçə belə gözəl istirahat məkanlarımız var. İndi sağlıq olsun, qarşıda yenə də tanış eləyəcək olardan sizləri. Nə zaman gəlsəniz, bizim qapılarımız həmişə üzrə açıqdır. Qonağımız ola bilərsiniz, gözümüzdə yeriniz. Yox, Şirvanda bizi elə qarşıladılar ki, hə, Elçin müəllim, mövsümü başlayana qədər deyəsən bir neçə dəfə Şirvana gələsi olacaq. İnşallah. İnşallah, əminəm. İnşallah. Mən buram ya. Elçin müəllim, necə keçdi? Mən də deyirəm, Nuray xan, sizə təşəkkür edirəm ki, mənim ikinci vətənim olan Şirvana xoş gəlmişsiniz. Evinizə, hə? Bəli, bizim evimizdə. Təbii ki, bizim evimiz var burada. Hətta qohumlarımın bir çoxu burada yaşayırlar. Təşəkkür edirəm ki, gəldiniz, çəkdiniz Şirvan şəhərinin, təşəkkür edirəm onun üçün, çıxış yolu verilişin apadısı və layihə rəhbəri şəxsən Nurani xanım var oldu. Minnətdaram. Mən də buradan, əziz tamaşaçılarımız, qızmar istilərdə siz Bakıda yolunuzu Şirvandan salın, bu gözəl məkanda siz də istirahat edin. Daha sonra, bax, bu çıxış yolu ailəsi ilə, komandası ilə bərabər Azərbaycanımızın hansı bölgələrinə səfər edəcəyik, mütləq şəkildə bunu sizinlə görüşəcək. Özünüzdə müğayyət olun, Allah'a emanət.